Azərbaycanda yenidən sərt karantin rejiminin tətbiqi ilə əlaqədar koronavirusa yoluxmanın faizində azalma müşahidə olunur. Virusun ən pik yayıldığı vaxt ötən ilin dekabr hesab edilirdi ki, həmin dövrdə yoluxma 20%-dən artıq idi. Dekabrın 14-dən bugünə dək olan statistika isə bu rəqəmin 15%-ə qədər azaldığını göstərir. Sağlanların sayı, yoluxanların sayını xeyli müstələmişdir və bugünləri bizim xəstələrin, aktiv xəstələrin sayı xeyli azalmışdır. Yəni bilirsiniz ki, ən pik hallarda bu 62.000 üzərində idisə, günlər 10.000 üzərindədir. Və eyni zamanda aparılan testlərin içərisində, yəni onlar yeni yoluxanların, pozitivlərin faiz baxımından azalması da bu doğrudan da dinamikanın müsbət olmasını bizə məlumat verir. Baş infeksionist Təyyar Eyvazovun sözlərinə görə müsbət tendensiyanın əsas səbəblərindən biri maarifləndirmə işinin yüksək aparılmasıdır. Qaydaların sərtləşdirilməsindən sonra vətəndaş məsuliyyəti özünü daha ciddi göstərdi. İnsanlar doğrudan da bu məlumatları eşidərək ən sadə qaydalara ciddi əməl etməyə başladılar və burada eyni zamanda şəxsi təcrübə də rol oynadı. Çünki yoluxma hallarının sayı artdıqca, hər bir insanın yaxını, tanışı bu infeksiyaya yoluxduqca, bu infeksiyanın doğrudan da nə qədər ciddi olması haqqında onlar öz təcrübələrində bunu təxmin edədilər və beləliklə bu qaydalara ciddi əməl eləməyə başladılar. Təbii ki, təmasların azaldılmasında da eyni zamanda sərtləşdirilmiş karantin qaydaları da öz müsbət nəticəsini verdi. Mütəxəssislər deyirlər ki, müsbət dinamikaya təsir edəcək digər amil vaksinasiya olacaq. Hazırda istifadə olunacaq preparatların böyük qismi birinci nəsil peyvəndlərdir. Bu vaksin ölüm saylarının və ağır kliniki gedişlərin qarşısını alır. Ümumi Dünya Səhiyyə Təşkilatı deyir ki, 50%-in üstündə təsiri varsa bir peyvənd, o peyvənd vurula bilər. Və təbii ki, yan təsiri olmaması. İnsanların ən çox qorxduğu şey nədir? Yan təsiri varmı? Yan təsirlər baxımından bu bildiyimiz peyvənddir. Yəni inaktiv peyvənddir, öldürülmüş virus peyvəndidir, pandemiya vəziyyətidir. Bir ölüm-qalım savaşı kimi bir şeydir. Ölkəmizin yəni bizə verdiyi o peyvəndi mütləq şəkildə eləmək lazım. Həkimlər peyvəndlərin tətbiqindən sonra yenidən yoluxmanın çox zəif simptomlarla biruzə verəcəyini bildirirlər. Ancaq vaksinasiya pandemiya ilə mübarizənin yalnız bir hissəsinə aiddir. Vətəndaşlar virusa tamamilə qalib gəlmək istəyirlərsə, sanitar gigiyenik qaydalara əməl etməlidirlər. Asiman Aslanova, Qurban Hüseynov, Səbuy Sadiq, Tele Səhər.